Azərbaycanlı əsrin ailəsi Beynəlxalq Qırmızı Xaç Komitəsini fəaliyyətsizlikdə ittiham edir. Söhbət 1-ci Qarabağ müharibəsinin iştirakçısı Quba rayonundan olan Laçın Novruzovun ailəsindən gedir. Məsələ ondadır ki, Laçın Novruzov əsirlikdə olarkən, yəni 1994-cü il martın 24-də ailəsinə məktub yazıb. Məktub bir gün sonra Qırmızı Xaç Komitəsinə təqdim edilib. Ailəsinə çatdırılan məktubda əsirlikdə olduğunu qeyd edən Laçın ata-anasından yalvara-yalvara kömək istəyib, onu girovluqdan xilas etmələrini xahiş edib. Laçın Novruzovun anası deyir ki, həmin dövrdə övladından iki məktub gəlib. Laçın Novruzov məktubların birini Xocavəndin Edirli kəndindən yazıb. Rəna Novruzovanın sözlərinə görə, Beynəlxalq Qırmızı Xaç Komitəsi yalnız məktubu çatdırmaqla işini yekunlaşdırıb. Əsir düşəndə də oradan həkim olub yanında. O həkim gəlib, beylığına məlumat yayıb qəzətlərə. Qəzətlərdən tapmışdıq biz bunu, uşağı çəkin yerin, yoxsa bilmiyət uşağı yerin. Ondan sonra da gəldim, amma mən buradan qutardım, atasını da etdi, mən buradan, mən nətər qutardım. Amma imkan var idi, bu qırmızı xaç mənim balamı dəyişə bilərdi. Dəyişmədilər, düşmədilər. İndi ailəsi Laçın Novruzovun taleyindən xəbərsizdir. Doğmaları bu qənaətdədir ki, əgər vaxtında Beynəlxalq Qırmızı Xaç Komitəsi lazımi tədbirlər görsəydi, onun taleyi indiki kimi qaranlıq qalmazdı. Məktubda yazdığı ürək sızladan sözlərdən belə aydın olur ki, o işgəncələr görüb və bunun qarşısını almaq üçün heç bir addım atılmayıb. Maraqlanmadılar. İndi bir də tükülüblər üstümə. Neyim indi daha? İndi mən meyitin gedim gətir. Mənim vaxtında gedisəydilər ki, belə idi. Heç olmaz uşağımı xəstə də olsaydı, qıçısınlıq da olsaydı gətirəcəydim də mən ona və. Hə, qırmızı xaçlı məktub gəldi. Biz yenə hələ qırmızı xaça müraciət elədik. Daha bizim məlumatımız olmadı. Müharibə vaxtı idi ya. Heç bir məlumat olmadı. Axırıncı məlumatımız elə bu məktublar olub ki, biz mən buradan qutardım, mən yaşamaq istəyirəm. Laçın Novruzovun ailəsi vurğulayıb ki, Qırmızı Xaç Komitəsi azərbaycanlı əsrin taleyinə biganə yanaşmaqla humanitar missiyasını yerinə yetirə bilmədiyini sübut etdi. Emin Kərimov, Azər Teymurlu, Cəmil İsayev, Xəzər Xəbər.